2017-ci il may ayında Gürcüstandan oğurlanaraq Azərbaycana gətirilib. 6 il müddətində azadlıqdan mərhum edilmiş jurnalist Əfqan Muxtarlı azadlığa buraxılıb. Dünyanın bütün hüquq müdafiə təşkilatlarının siyasi məhbus kimi tanıdığı Əfqan Muxtarlının əf yoxsa məhkəmə qərarı ilə azadlığa buraxılması haqqında heç bir məlumat yoxdur. Ən son məlumata görə Əfqan Muxtarlı həbsxanadan birbaşa hava limanına gətirilib. Daha sonra Təyyarəyə mindirilərək Almaniyaya ailəsinin yanına göndərilib. Əfqan müxtərlük jurnalist fəaliyyəti ilə məşğul olduğuna görə həbs olunduğunu bildirmişdi. Gürcüstanın paytaxtı Tbilisi şəhərinə yaşayan jurnalist Azərbaycan məmurlarının və hakim ailəsinin Gürcüstandakı biznesi barədə araşdırmalar aparırdı.